İkinci Qarabağ müharibəsi zamanı cəbhə boyu zonalarda yaşayan və müharibənin dəhşətlərindən qorxu stres keçirən uşaqlara psixoloji yardım layihəsi həyata keçirilir. Asan Könüllüləri Təşkilatı və BMT-nin Uşaq Fondunun Azərbaycan nümayəndəliyinin birgə təşkilatçılığı ilə Fövqəladə Hallarda Uşaq Müdafiəsi adlanan layihə üzrə psixoloqlardan ibarət heyət müharibədən əziyyət çəkən ailə və uşaqlarla görüş keçirir. Ötən ilin noyabr ayından etibarən başlayan bu layihədə cəbhəyana ərazilərdə yaşayan uşaqlara ilkin psixososial dəstək fəaliyyətləri təqdim olunur. Qeyd edim ki, layihə çərçivəsində Gəncə, Goranboy, Tərtər və Ağdamda yaşayan 2000-ə yaxın uşaq ilkin psixoloji diagnostik işinə cəlb olunub və aprel ayına qədər davam edəcək bu layihədə əlavə psixoloji dəstəyə ehtiyacı olan uşaqlara xüsusi müayinələr təşkil ediləcəkdir. Qeyd edim ki, layihə çərçivəsində şəhid ailələri də, şəhid ailələrinin övladları, uşaqları xüsusi diqqətə götürülmüşdür. Keçmiş cəbhəyanlı bölgələrdə yerləşən kəndlərə ziyarət edərək, orada yaşayan uşaqlarla dəyərləndirmə aparlıq. İlkin dəyərləndirmədən sonra biz həm uşaqları qrup və ya fərdi şəkildə məktəbə dəvət edərək, onlarla müxtəlif görüşlər həyata keçirilir. Belə ki, bəzi uşaqlara ehtiyac yarandığı halda fərdi görüşlər, fərdi konsultasiyalar, digərlərinə isə qrup şəklində müxtəlif görüşlər həyata keçirilir. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin dəstəyi ilə gerçəkləşən layihə, silahlı münaqişə zamanı narahatlıq və qorxu keçirən uşaqlara psixoloji və psixososial dəstəyin göstərilməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Layihə 44 gün davam edən vətən müharibəsinin gedişatında cəbhə zonasında yaşayan, psixi sağlamlıqlarına risk yaranmış uşaqlara psixoloji dəstək işinin gücləndirilməsi məqsədi ilə icra edilir. Biz hal-hazırda Tərtər rayonunun Hüsənli kəndindəyik. Psixoloqlar komandası olaraq yaşadığımız 44 günlük müharibə zamanı uşaqların psixikasına hər hansısa zərərin dəyib-dəyməməsini müəyyənləşdirmə məqsədi ilə daha çox zərər çəkmiş kəndlərimizə səfər edirik. Bir-bir uşaqları qiymətləndirərək bütün həyətləri evlərə daxil oluruq və qiymətləndirərək uşaqların psixikasında travmadan sonraki stresin hər hansı zədəsinin olub-olmamasını müəyyən edirik. Artıq müəyyən etdikdən sonraki həqiqətən bu təsir var. Məktəblərdə və ya yerli icra orqanlarının bizə təklif etdiyi, onların dəstəyi ilə tapdığımız məkanlarda uşaqları reabilitasiya prosesini həyata keçiririk. Reabilitasiya prosesində biz 3 yaşından 18 yaşına qədər olan uşaqları daxil etmişik və onlarla müxtəlif qrup məşğələləri və fərdi konsultativ iş vasitəsilə müharibənin vurduğu zərəri aradan qaldırılması və onların sonraki yetkin olduqları zaman həyatlarına bunun fəsadının qalmaması uğrunda komanda olaraq çalışırıq. Qeyd edək ki, indiyə kimi Gəncə şəhəri, Ağdam, Goranboy və Tərtər rayonlarının ən çox zərər çəkmiş ərazilərində yaşayan ailələr, o cümlədən şəhid hərbçilərin və həlak olan mülki şəxslərin ailələri olmaqla 700-dən çox ailəyə psixososial dəstək göstərilib. 400-ə yaxın qadına və 1500-dən çox uşağa ilkin psixoloji yardım işi təşkil olunub. Layihə çərçivəsində uşaqların psixoloji müdafiəsi işi 2021-ci ilin aprel ayına dək davam etdiriləcək. İşləmək üçün 66 yaş var.